Bərdədə 7 yaşlı uşağı it dişləyib. RTV APA istinadən xəbər verir ki, hadisə Bərdə rayonunda yerləşən məcburi köçkün şəhərciyində qeydə alınıb. 2016-cı il təvəllüdlü Kərimov Mirkamil Toğruloğlu həyətdə oynayarkən sahibsiz itlərin hücumuna məruz qalıb. Uşaq ətrafdakılar tərəfindən xilas edilərək xəstəxanaya çatdırılıb. Az yaşlıya ilkin tibbi yardım göstərilib. Quduzluğa qarşı vaksin vurulduqdan sonra ambulator müalicə üçün evə buraxılıb.